Tovuzda sərhəddə bir atışma baş verdi, yəni o ateşkəsin pozulma halları. Bu nədən qaynaqlanır və tiket çəkən məqamlardan biri seçkidən dərhal sonra baş tutmasıdır. Burada hər hansı bir ölkə daxili onların qarışdırmasıdır, deyək, klanlar arası mübarizədən qaynaqlanan bir təxribatlardır, yoxsa Ermənistan hökumətinin bilərəkdən etdiyi bir təxribatdır? Üç istiqamətdən buna baxmaq olar. Birinci odur ki, ümumiyyətlə hərbçilərə baş qərargah tərəfindən nəzarət həddən artıq zəifdir. Yəni özbaşınalıq Koçaryanın və Sarkisyanın sözünə qulaq asan komandirlərin hələ yerlərdə qalması, baş qərargahda qalması. İkinci məsələ nəyin bahasına olur olsun yüksəkliklərin ələ keçirilməsi. Yəni delimitasiya məsələsində gələcəkdə məhz komissiyanın olmaması və bizim aramızda dəqiq sərhədlərin ancaq SSR vaxtda olması məsələsinə görə onlar çalışırlar ki, bu təxribatları törətsinlər. Yəni müəyyən mövqeləri ələ keçirməyə çalışırlar. Üçüncü məsələ, bəli, klanlar arası mübarizə. Yəni nəyin bahasına olursa olsun o seçkidən əvvəlcə onlar ona görə edirdilər ki, hətta ara qarışsın və bunlar seçkidən imtina edərək komendant saatı tətbiq eləsinlər. Gündəmdə bu da vardı. Bəli. Həm də Tovuz tərəfdə də, istər Kəlbəcər, istər digər istiqamətdə də bildiyiniz kimi kommunikasiyaların ən ciddi keçid o ərazidəndir. Orada da həmin məsələdir. Çünki mən öz seçicilərimlə də əlaqə saxlamışam. Son vaxtlar Tovuzun Qaralar kəndində olan atışma ilə bağlı da məlumatım var. Erməni tərəf atəş açıb, lakin Azərbaycan ordusu mühəndis istehkam işlərini davam etdirməkdədir. Dinc əhali yerindədir, ordusunun yanındadır. Elə bir ciddi problem yoxdur. Yəni yüngül silahlardan atəş açılır, hər hansı bir sərhəd keçmə məsələsi yoxdur. Yəni yenə də deyirəm, nəyin bahasına olur olsun öz siyasi ambisiyalarını ortaya qoymaq üçün təxribatlar törədirlər. Əsas məsələ bunlar. Yəni bu gün heç bir vaxt Ermənistan ordusu və yaxud hansısa bölməsi o sərhəd zonalarından risk etməz ki, ciddi bir lokal bir müharibə etsin və yaxud buna sövq etsin. Bu alınan məsələ deyil. Məsələn, onların belə deyək, gücləri, qüvvətləri də yoxdur ki, yeni bir müharibə. Elə bir güc də yoxdur, qüvvət də yoxdur. Çünki yenə də deyirəm, Tovuz 69 kilometr Ermənistandan həmsərhəddir. Gədəbəy bir 200 kilometrdən çox həmsərhəddir. Və digər tərəf artıq Daşkəsən, Kəlbəcər. Burada bizim Azərbaycan ordusunun daim nəzarətində olan ciddi bir ərazidir. Buna görə də orada hər hansı bir təxribat törənsə də bu lokal hansı döyüşlərə keçsin, bu alınan deyil. Çünki Azərbaycan ordusu o ərazilərə çox ciddi nəzarət edir.